şəhidlərlə. Güvən sınaqlar test toplusunun 8-ci sınağının izahlarını paylaşıram. Baxaq ilk suala. İlk sualımızda deyir ki, qarşılıqlı sadə ədədlər cütünü göstərin. Qarşılıqlı sadə ədəd demək, ortaq bölənləri yalnız bir olan ədədlər deməkdir. Bu da hansı ki, baxın, 2 ilə 14 ola bilməz, çünki hər ikisi 2-yə tam bölünür. 3 ilə 21 ola bilməz, hər ikisi 3-yə bölünür. 4 ilə 22-ni götürə bilmərəm, hər ikisi 2-yə bölünür. Amma baxın, 9-14 bəndi olar, çünki bunlar ortaq böləni yoxdur. Siz vuruqlara dair baxa bilərsiniz. Bu 3 vur 3-dür, bu 2 vur 7-dir. Deməli, qarşılıqlı sadə ədəd cütü demək olar. Davam edir ikinci testdə. Deyir, N-in neçə natural qiymətində ifadənin qiyməti natural ədəddir. Deməli, bu tipli testləri həll etmək üçün siz əvvəlcə bunları ayrı-ayrı kəsir xəttlərində yazmalısınız. 4N böl N, 4N bölünsün N, minus 6 bölünsün N şəklində yazırıq. Baxın, burada N-lər ixtisar gedir və qalır 4 bölünsün, 4 çıxılsın, 6 bölünsün N. İndi bizə deyir natural qiymət. N-in elə bir qiymətini tapmalıyıq ki, 6 həmin ədədə tam bölünsün ki, bu ifadə natural çıxsın. Yəni biz belə deyək, 6-nın bölənlərini tapmalıyıq. 6-nın bölənləri hansılardır? 1, 2, 3, 6. Lakin N-in yerinə 1 yazsanız, 6 böl 1, 6 eləyir. 4-dən 6 çıxanda cavab natural ədəd eləmir. Deməli, bir qiyməti ödəmir. 6-nı 2-yə böləndə 3 eləyir, 4-dən 3 çıxanda bəli 1 eləyir, naturaldır. 6-nı 3-yə böləndə 2 eləyir, bu da ödəyir. Deməli, burada neçə qiymət ödəyəcək? 3 dənə qiymət ödəyəcək. Baxaq növbəti suala. Növbəti sualda deyir, 2-də 1 kəsrin surət və məxrəcini hansı ədədə əlavə etsəm, etdikdə kəsrin qiyməti 2 olar. Baxın, 2-də 1 kəsirdir, surət və məxrəcini hər hansı bir x əlavə edirik. Və bu bərabərdir, qiyməti 2-dir. Çarpaz şəkildə, tənasüb şəklində vursam bunu, vursaq nə olur? 4 plus 2 x bərabərdir 1 plus x-a. X-ları bir tərəfə keçirsəm, x bərabər olur mənfi 3-ə. Deməli, mənfi 3-ə əlavə etsəm, düz gələr. Baxaq 4-cü suala. 4-cü sual bir çevrə bölməsinə aid bir sualdır. Və çevrənin içərisində 4 bucaqlı yerləşdirib şəkildə gördüyünüz kimi. Aha. Deməli, çevrədə verilən o parça diametrdir, birinci. Onu təsvir edək. Haradasa belə bir şəkil. Bu isə diametrdir. Baxın, bura 115 dərəcədir. Bura 115 dərəcə. Və bura isə alfadır. Sizdən soruşur ki, əgər AB ilə BC eynidirsə, bu iki vətər bir-birinə bərabərdirsə, bucaq alfanı tapın. Baxın, bu 180 dərəcə, çevrənin tam qövsü 360 dərəcədir, yarısı 180 dərəcədir. İndi biz əslində bu qövsü tapa bilərik, baxın buranı. Bu qövsü necə tapa bilərəm? Baxın, bura 115-dir. 115 dərəcəli bucağın sökəndiyi qövs, yəni mən bunu başqa rənglə göstərim, baxın, sökəndiyi qövs buna deyirəm. Bu qövs olacaq 230 dərəcə, çünki 115 daxili bucaqdır. 360-dan 230-u çıxarsınız əgər, bu da eləyəcək 230-u çıxsanız 360-dan 130. Deməli, baxın, bu qisim isə 130-dur. Bəs çevrənin yarısı nə qədərdir? Yarısı isə 180-dir. 130 bura qədərdirsə, onda deməli, bu kiçik qövs 50-dir. Burada oldu 50. Və siz bilməlisiniz ki, çevrədə eyni vətərlərin gərdiyi qövslər bərabərdir. Yəni, bu iki vətər AB ilə BC bir-birinə bərabərdirsə, onda bura 50-dirsə, bura da 50 dərəcədir. Yəni, toplamda bura oldu nə qədər? 100 dərəcə. Onda bura 100 dərəcədirsə, bəllidir ki, burada neçə dərəcədir? 50 dərəcə, çünki daxili bucaqdır. Sizdən isə alfa bucağını soruşur. Və teori məsələn bunu deyə bilərik ki, əgər 4 bucağının xaricinə çevrə çəkilibsə, onda onun qarşı bucaqlarının cəmi 180 dərəcə olmalıdır. Yəni, alfa ilə 50-nin cəmi 180 dərəcə olmalıdır. 180-dən də 50 çıxsanız, cavab nə qədər eləyəcək? 130 B variantı. Keçək 5-ci suala. 5-ci sualda isə çoxluq verib, çoxluqların birləşməsini soruşur. 2 çoxluğun biz birləşməsini necə tapırdıq? 2 çoxluğun elementlərindən təşkil olunmuş çoxluq. Yəni, A çoxluğunun elementindən B çoxluğunun elementlərini bir araya gətirirəm. A, B, C, D, E. Buradan F və K-nı götürürəm. Deməli, bu da olacaq. Hansı bənddə var? Baxaq. 5-də D variantında var. Baxın. Bu da belə.
Çeçen 6-cı suala. 6-cı sualımıza gəlincə isə, baxın, kök altı 6'nın kvadratından modulda 6 çıxır. Mənfi 4'ün kvadratından da modulda mənfi 4 çıxır. 3-cü dərəcədən 16, 6-cı dərəcədən 16. Baxın, gəlin onların dərəcəsini 6-cı dərəcəyə gətirim. 6-cı dərəcədən, 6-cı dərəcədən 16, baxın, 3-cü dərəcədən 16'nı görürsünüz. Bunu 6 etmək üçün dərəcəsini 2-yə vururam və kök 6 ifadəni kvadrata yüksəldirəm. Yəni bu deməkdir. O zaman 16'nın kvadratı bəs nədir? 2 üstü 4. 2 üstü 4. Onun da üzeri 2. Yəni 2 üzeri 8 deməkdir. Digər 16 isə 2 üzeri 4 deməkdir. Onu heç bir şeyə vurmağa ehtiyac yoxdur. Çünki dərəcəsi 6'dır. Davam edək. Deməli, mənfi 6'nı 4'ə vuranda buradan 24 çıxdı. Minus 6-cı dərəcədən 2 üstü 12'dir bu. Bu da 12 ilə 6 ixtisar geçsin. Nə qalacaq? 2 üstü 2 çıxacaq. 24 çıx 2 üstü 2. Yəni 4 cavabımız 20 C variantı. Bu da bu şəkildə keçək davamına. Verilən hesablamanı diri yerinə yetirin. Bəsit bir hesablamadır. Deməli, 1 tam 9'da 2. Dövrü kəsirlər adi kəsirə çevirin. 9'da 3 minus 9'da 2. Hesablasaq nə qədər verəcək? 1 tam 9'da 3. Əgər 1 tam 9'da 3 ixtisar aparsanız, 1 tam 3'də 1. Yəni 3'də 4. Bu birinci hissənin cavabı. İkinci hissəyə də ortaq məxrəc tapın. 2'də 1'dən 3'də 1'i çıxanda ortaq məxrəc 6. 6'da 1. 3'də 4'ü 6'da 1'ə bölsən, 3'də 4'ü vurursuz tərsinə 1'də 6'ya, yəni 6'ya. 6 vur 6'ya. 6 ile 3, 7, 2, 2, 4'ün 8 cevab E variantı. Devam edelim. Növbəti suala baxaq. Sual verir ki, şərtdə verilənlərə görə tənliyin kökləri x1, x2'dir. Bu tənliyin böyük kökünü tapın. Baxın, biz V teoremini bilirik və hazırda verilmiş tənlik çevrilmiş kvadrat tənliyi olduğuna görə x1 ilə x2'nin cəmi x'in əmsalına bərabərdir. X'in əmsalı nədir? Mənfi x1 plus 2. Onda deməli bu müsbət x1 plus 2'ye bərabərdir. Heç ikincini yazmadan baxın buradan x1'lər gedir. Tapdıq tənliyin bir kökü neçədir? 8-ci sualda 2. Amma bir digər kökünü də tapaq və böyüyü tapacaqsınız buradan. Tənliyin köklər hasili bəs nəyə bərabərdir? Köklər hasili isə 3x2'ye bərabərdir. Fikir verin, x2'lər eyni olduğu üçün gedir. x1'imiz də neçə çıxır? Buradan 3. Bir kök 3'dür, bir kök 2'dir. Böyük kök nə qədərdir? 3'dür. Keçirik 9-cu suala. 9-cu sualda deyir, sistemin həlli yoxdur. Biz bilməliyik ki, xətti tənliklər sisteminin həlli olmaması üçün onun əmsallar nisbəti 2 böl 1 bərabərdir. Mənfi B böl 3, mənfi 3 olmalıdır. Amma fərqli olmalıdır 8'in 6'ya nisbətindir. Və bu hissəni biz vursaq, burada nə alırıq? Mənfi B bərabər mənfi 6 və B bərabərdir müsbət 6'ya. Yəni 9'da Y variantı. Gəldik 10-cu suala. 10-cu sualımızda isə deyir ki, x minus y fərqini tapın. Baxın, sistemi həll etmək üçün əvvəlcə x minus 2y bərabər mənfi 12'ni köçürdürəm. Bunun ikinci tənliyin hər tərəfini 2'ye vururam. 4x minus 2y bərabər 12. Və tərəf-tərəfə çıxıram. Tərəf-tərəfə çıxanda x'dan 4x'ı çıxanda mənfi 3x. Mənfi 12'dan 12'nin çıxanda isə mənfi 20'dir. Beləliklə, x'ınız neçə çıxdı? 8. X'ınız 8 çıxıbsa, 8 çıx 2y bərabərdir mənfi 12'yə. Mənfi 2y-miz bərabərdir mənfi 20'yə. Y-miz isə bərabərdir 10 eləyəcək. Deməli, y-miz 10'dur. Sizdən de x minus y fərqini soruşur. 8 minus 10 edəcək cavab mənfi 2. Bu da bu şəkildə. Keçirik 11-ci sualı. Verilən tənliklər sisteminin kökləri tənliklərin x1, x2 olarsa sual verir. x1 minus x2 fərqi 6-dırsa p-ni tapın. Əvvəla gəlin bu tənliyin köklər cəmini yazaq. Viet teoreminə görə tənliyin köklər cəmi nədir? Ortadakı əmsalın əks işarəli əmsal, yəni 4. Tənliyin sistemi tərəf-tərəfə toplasaq, x2-lər ixtisar islah getdi. 2x1 bərabər 10, x1-miz 5. X1-imiz 5-dirsə, 5-i yerinə yazsam, 5 üstə gəl x2 cavabı 4-dirsə, onda x2-imiz də 4 çıx 5, mənfi 1-dir. Bəs bu tənliyin köklər hasili nəyə bərabərdir? Təbii ki, p-yə. O da bizdən p-ni tələb edirsə, biri 5-dir kökünün, biri mənfi 1, onda p neçədir? Mənfi 5.
mantıklı bu şekilde devam edelim 13'ye. 13. sualda deyir sistemin ne zaman sonsuza hali var? 3'ün 1'e nispeti, mənfi B'nin mənfi 3'e nispeti, 6'nın ise 2'ye nispeti. Sonsuz sayda olması için xətti tənliyin 3 əmsal nispetinin beraber olması lazımdır. Bu tarafı çarpaz vursaq, mənfi B beraberdir mənfi 9'a. B ise beraber mənfi 9 olacak. Bu da cevap B variantı. Gəlin keçək ikinci hissə testə, 12'dən sonraki testlerin izahını. Baxın, 13. sualda deyir ki, 13. sualımız A kvadratı B kubuna bərabərdir. Sonra yazıb ki, B kvadratı C kubuna bərabərdir. Və beləliklə soruşur ki, A üstü 8, C üstü nəyə bərabər olar? Gəlin baxaq. Əvvəla A üstü 8'i yazaq A üstü 2, onun da üzeri 4 kimi. Və mən yuxarıdan görürüm ki, A üstü 2'nin cavabını bilirəm, B üstü 3'dür. Onu da yazıram, B üstü 3, üstü 4. Bu etdi B üstü 12. İndi mən B ilə C-ni əlaqələndirmək üçün bu düsturdan istifadə edəcəm. B üstü 2'ye necə gətirə bilərik bunu? B üstü 2'nin bu da edəcək nə? Üstü 6. B üstü 2 nəyə bərabərdir? C üstü 3'ə. C üstü 3, üstü 6. Yəni C üstü 18. Belə çıxır ki, A üstü 8, C üstü 18'ə bərabərdir. Deməli 13-də yebəndir. Keçək 14-cü sual. 14-cü sual çox rahat bir sualdır. 200-ü yazdınız 100 vur 2, yəni 10 kök altında 2. 10 kök altında 2, minus 32-ni 16 vur 2 yazmaq olar, 4 kök altında 2. 8 isə 4 vur 2, yəni 2 kök altında 2. 6 kök altında 2 bölünsün 2 kök altında 2, kök altında 2-lər gedəcək. Cavabımız 3 qalacaq. Devam edirik 15-ci sualın. 1-dən 50-yə qədər ədədlərdən 4-ə bölünən neçə natural ədəd var? Bunu biz silsilə ilə də hesablaya bilərik. Amma ümumi şəkildə necə hesablayarıq? 1-ci 4-ə bölünən ədədi taparıq. İstəyirsə silsilə ilə yazaq. 1-ci həddi 4-ə bölünən 4-dür. 50-yə qədər axırıncı 4-ə bölünən ədəd isə, yəni A-in 48-dir. Neçə natural ədəd olduğunu tapmaq üçün silsilənin düsturu ki yadımızda varsa əgər A-in bərabər A1 plus N-1 vur D idi. Təbii ki, bu ardıcılığın birinci həddi 4-dür. Nömrəni bilmirik, N-1 qalır. Silsilə vuru fərqi isə 4-dür. Çünki 4 4-ü artır 4-ə bölünən ədədlər. Bu isə 48. Yəni, 48-dən 4-ü çıxacaqsınız. 48-dən 4-ü çıxsanız, eləyədi 44. 44-ü 4-ə bölürsən, eləyir 11. 11-in də üzərinə 1. 12 dənə belə nömrə var. Bu da oldu 15-ci sual. Baxırıq 16-cı sual. 16-cı sualda həmçinin sistemdir. Sistemi həll etmək üçün yuxarını birinci tənliyi, yəni olduğu kimi saxlayıb, aşağıdakı tənliyi 2'ye vursanız və tərəf-tərəfə toplasanız düz gələcək. Gəlin, vuraq 2'ye. Deməli, 4x plus 2y bərabər 14. Sistemi tərəf-tərəfə toplasanız neçə x edir? 7x bərabərdir 7. X'ınız isə 1'e bərabər olacaq. Davam edirik 17-ci sualı. 17-ci sual bir modul tənliyidir. Xatırladım ki, modul tənliyi həll etmək üçün əgər x plus-a bərabər 5 şəklində bir modul tənliyi isə, yəni modul tənliyin cavabı müsbət ədəd isə, tənliyin 2 kökü var. Bir dəfə x plus-anı müsbət b-yə bərabər eləyirsiniz, bir dəfə də x plus-anı mənfi b-yə. Tənliyi həll etsəniz x minus 2 5-dir, x-ımız 7-dir, x minus 2 mənfi 5-dir, x-ımız mənfi 3-dir. Bu da soruşur köklər cəmin tap, 7-nin üzərinə mənfi 3 gələndə. Cavabımız 4. Keçək növbəti suala baxaq. Növbəti sualımız uyğunluq testidir. Bunu biz iki yolla həll edə bilərik. Məsələn, birinci sualı üçün deyirəm. Birinci sualda həm ayrı-ayrı kəsr xəttlərində yazmaqla bu sualı həll edə bilərsiniz. Həm də ki, tənasübdən istifadə edərək yaza bilərsiniz. Ayrı-ayrı kəsr xəttlərində yazmaq istəsiz o qaydanı da göstərirəm birin. Bunu mən tənasüb qaydasından vururam. 3x plus 3y bərabərdir. Baxın, 3x üstə gəl 3y bərabərdir 4y-ə. Y-ləri keçirsək bir tərəfə, y bərabər 3x. Y-imiz 3x oldu. Gəlin görək, burada uyğunluqda hansı düz gələ bilər. Y-in yerinə 3x yazsam, bunun nisbəti 3-də 1 olmalıdır. Birinci ola bilməz. B bəndini yoxlasaq birinci üçün. Baxın, y-in yerinə 3x yazın.
3 kız plus 1 kız 4 kız bölü kız belli 4 edir. Deməli birinci üçün B bəndi keçərlidir. Birinci üçün B. Sonra başqa hansı variant ola bilər? Baxın burada çıxmada fərqi 2 edir. Çıxmada ola bilər D bəndi. Y-in yerine 3x yazsanız 3x minus x bölünsün 3x. Fikir verin. 2x bölünsün 3x. X'lar gedəcək. Kitabın dediği kimi 3'de 2 kalacak. Deməli bunun için D bəndi də uyğundur. Bunu silək. 1'e oldu B'de. İkinci də sadə şəkildə verib. X'ı 2'dir. Y-in də 3 yazıb karşısına. Baxaq görək harada düz gələ bilir. X bölü Y 3'de 2'dir. Bunu necə eləyə bilərsiniz? Məsələn B variantı D variantının üstünə xətt çəkirəm. Tutaq ki. Bizdən soruşur ya C ya da Y variantlarından biri olmalıdır. İndi gəlin bunu ayrı-ayrı kəsr xəttlərində yazmaqla sizə göstərim. Baxın, ayrı-ayrı kəsr xəttlərində yazsanız X bölü X plus Y bölü X bərabərdir 5 bölü 2. X bölü X'in cavabı nədir? 1'dir. Bu 1'i keçirsək digər tərəfə olacaq Y bölü X bərabərdir 5 bölü 2 çıx 1. 2'də 5'dən 1'i çıxanda eləyir 2'də 3. Baxın, X bölü Y 3'də 2 idi. Y bölü X 2'de 3 olmalıdır. Deməli, C variantı ikinciye uyğundur. 2'ye doldu C variantı. Üçüncü suala cevap tapmaq istesem, yine tənasüb qaydasından, məncə tənasüb qaydası şahidler için daha rahatdır. Deməli, X minus Y bölünsün, Y bərabər 2'de 1'dir. 2X minus 2Y'imiz bərabər olacaq Y'e. Deməli, 2X bərabərdir 3Y'e. O zaman sizden soruşsa ki, y bölü x nisbəti, bu çıxacaq 2 bölü 3. Görək belə bir cevab var mı? Bəli, A bəndində də buna uyğun variant var. Keçək baxaq 19-cu suala. Deyir ki, A plus B verib, A vur B verib şəkildəki ifadənin cevabını soruşur. Birinci, A kub plus B kub düsturunun. Biz gəlin belə yazaq. A üstə gəl. A plus B'nin kubu. Minus 3AB vurulsun. A plus B. Bax bu köməkçi müxtəsər vurma düsturudur. Məxrəcdə nə eləyə bilərsiniz? A kvadratı minus 2AB plus B kvadratı. Üstəgəl 4AB yazdınız. Və fikir verin. Burada mənfi 2AB ilə müsbət 4AB'ni hesablasanız qalır belə bir ifadə. A kvadratı plus 2AB plus B kvadratı. Yəni demək istəyir ki, məxrəc elə cəmin kvadratının açılışıdır. A üstəgəl B'nin kvadratının açılışıdır. O səbəbdən yerinə yazsam, mən A plus B'ni 6, 6'nın kubu minus 3 vurulsun, 6 vur 6, məxrəcdə isə 6'nın kvadratı. 216 çıxılsın, 36, 108 bölünsün, 36. Bundan da bunu çıxsanız, 16'dan deməli 8, 8, 20'dən də 10, 108, 108 də 36'ya böldükdə nə qədər qalır? 3 doğru cavab olur. D qrupdakı 10 nəfərin yaşlarının ədədi ortası 16'dır. Baxın, siz bu 10 nəfərin yaşını bilmirsiniz. Tutaq ki, bunların yaşları cəmi A'dır. 10 nəfər olduğu üçün ədədi ortanı tapanda ona bölürəm, cavab 16'dır. Deməli, bu 10 nəfərin yaşı 160 imiş cəmi. Yaşların cəmi 50 olan 3 nəfər də qrupdan çıxır. Baxın, bu 160'dan yaş cəmin 50 olan 3 nəfəri çıxarırıq. 160'dan 50'ni çıxarırım. Cəmdən çıxıram 50-ni. Və axı bu sayla 3 nəfər eləyir. 10 nəfər idi, 3-ü çıxdı. Deməli, bu qrupda 7 nəfər qaldı. Onda bunu da çıxanda və qrupa 1 nəfər daxil olur. Qrupa 1 nəfər daxil olur. Qrupdakı yaşların ədədi ortası dəyişmirsə. Baxın, qrupa 1 nəfər də daxil oldusa, 3 nəfər çıxmışdı, 7 qaldı. 1 nəfər daxil olursa 8 olur. Axı bu daxil olanın biz yaşını bilmirik, x-dir. Bərabərdir, ədədi orta deyir, dəyişmədi, yenə 16 oldu. Cavab bərabər 16-ya. İndi gəlin, həll edək. Deməli, 160-dan 50, 110, üstə gəlinsin, x bərabərdir. 16-nı 8-ə vursam, 128. 128-dən də 128. 128-dən də 110-u çıxsam, 18 eləyəcək. Deməli, qrupa yeni daxil olanın 18 yaşı var. Keçək növbəti. Növbəti sual həndəsədir. Həndəsə bölməsinə aid bir sualdır. Deməli, şəkildə verilən düz bucaqlı üç bucaqda deyir, tənböləni çəkilib. Birinci, siz tənbölənin şərtini bilməlisiniz ki, üç bucağın tənböləni çəkilibsə, üç bucaqda bura A, bura B, bu da tənböləndir.
Emendirsə, təmbüllərin qızıl qaydası var ki, A-nın B-yə nisbəti, M-in ilə nisbəti ilə mütənasib olmalıdır. O zaman biz gəlin o qaydadan da istifadə edək və həmçinin burada 3, 6 verib, bura A yazım, burada tutaq ki, S olsun. Onda deməliyik ki, A-nın S-yə nisbəti 3-ün 6-ya nisbətidir. Yəni, ixtisar da aparsaq nə qədər olur? 2-də 1. Bəli, 2-də 1 oldusa, S nədir? 2K-dır. Nisbətdirsə. A-mızın da yerinə yaza bilərik. A-mız da 1K-dır. İndi burada gerisini həll eləyə biləcəm. Mən Pifaqor. Təbii ki, düz bucaqlı, üç bucaqlısa söhbət burada Pifaqordan gedəcək. Hipotenuzun kvadratı, 4K kvadratı bərabərdir. Bərabərdir. Katetlərin kvadratları cəmi. Yəni K kvadratı üstə gəl 3 ilə 6-nın kvadratı 9, cəmi 9 eləyir. Kvadratı 81. Bərabərdir 81-ə. Həll edək. 3K kvadratı bərabərdir 81-ə. 81-i də 3-ə böldüm. K kvadratı 27 çıxdı. Bizdən nəyi soruşur bu? AD-ni istəyir. AD təmbölənini. Baxın, K kvadratı 27-dirsə, onda K-mız kök altında 27-dir. Bu K kvadratının 27 olduğunu yazaq kənara. Əslində, heç K-nı tapmağa ehtiyac qalmayacaq. İndi mən bu lazımsız olanları burada silək. Yer olsun. K kvadratın 27 hardan tapıldı bildiniz. İndi təmbölənin düsturuna keçək. Təmbölənin özünü tapmaq üçün isə, çünki AD təmböləndir. Siz Pifaqordan da istifadə edib AD-ni tapa bilərsiniz. Təmbölən düsturundan da istifadə edib tapa bilərsiniz. Yəni, əslində təmböləni tapmaq üçün belə bir düsturumuz var ki, AB MN-dirsə, təmbölənin özünün kvadratı bərabərdir. A vur B, çıxılsın M vur N. Bu düsturla da həll eləyə bilərsiniz. Və yaxud bu düsturla heç getməmək də olar. Burada Pifaqordan istifadə eləyə bilərəm. Baxın, bura 3-dür, burada 6. Sizdən soruşur, baxın buranı, x-ı. Axı bu A-nın yerinə tapmışdıq K idi. A nəyə bərabərdir? K-ya. Deməli, bu K-da kök altı 27 olur. Onu da həll etsəm, x-ın kvadratı bərabərdir. Kök altı 27-nin kvadratı 27, üstəgəl 9. 36 eləyəcək. K da bərabərdir, x da bərabərdir. 6 çıxacaq. Deməli, burada da hipotenuz AD olduğu üçün 6-dır. Davam edək digər suala. 22-ci sual. Deyir ki, x ədədi A ədədindən 20% çoxdur. Baxın, bu cümlənin mənası odur ki, x bərabərdir. 20% çox 120% deməkdir. 120% isə onluq kəsrindən 1,2 A-nı göstərir. Deyir, y ədədi A-dan 20% azdır. Y bərabərdir. A-dan 20% az demək, 100-dən 20-ni çıxın, 80% deməkdir. Yəni, 0,8 A-dır. Sual verir, x, y ədədindən neçə faiz çoxdur? Baxın, əgər sizə x-ı vermiş, y-i vermişsə, bunun neçə faiz az çox olduğunu tapmaq üçün, sizə hansı çoxdur? X ədədi çoxdur. Y-in qarşısına 100 yazıram, 100% yazıram. X-ı hələ bilmirəm, faizini axtarırıq. İndi deməli, buradan o sual işarəsini tapmaq üçün 100 vurulacaq x-a çarpaz bölünəcək y-ə. Artıq siz x-ın da yerinə qiyməti bilirsiniz. Yəni, 100-ü vurmaq lazımdır 1,2 a-ya. Bölmək lazımdır 0,8 a-ya. Bunu hesablayıb tapa bilərik. Buradan da eləyəcək yuxarı qiyməti 1200-ü böləcəksiniz. Yəni, 12000-i 8-ə böləcəksiniz. Amma istəsəz belə də etmək olar ki, belə də. Deməli, 1,2 a görək 0,8 a-dan nə qədər çoxdur? Bu da eləyir 0,4 a qədər eləyir. Çoxluq 10-da. Deməli, 0,8 a-da 0,4 a-nı yazıb vurmaq lazımdır 100%-ə. Beləliklə çoxluğu tapa biləcəksiniz. Bu da eləyəcək nə qədər a-lar getdi. 100-ü 0,4-ə vuranda 40 bölünsün. 0,8, 400 böl 0,8, yəni 50% çoxdur. Bu yol məncə daha rahat olar, tənasübdənsə. İki yolda baxın, hansı yol sizə daha rahatsa ondan həll edin. Qaldı son iki sualımız, yəni onları da baxaq. Deməli, 23-cü sualda bizə bucaqları verib, bizdən baxaq nəyi tələb eləyir. 23-cü sualda bizdən AC-ni tələb eləyir. Baxın, buranı istəyir, X-i istəyir. Bucaqları verib, BC-ni verib 12, buranı verib 75. Baxın, 45, 75, 120 dərəcə. Deməli, bu B bucağı 60 dərəcədir.
Onda gəlin biz burada hansı teoremi gedək? Sinuslar teoremi. X-ın sinus 60 dərəcəyə nisbəti, yəni tərəfin onun qarşısında duran bucağın sinusuna nisbəti. 12-nin qarşısında duran bucağın sinusuna nisbəti, sinus 45-ə. Siz buradan x-i tapmaq üçün 12-nin tənasüb şəklində sinus 60-a vurmalıyıq. Sinus 60-da nə alır? Deməli, kökdə 3 böl 2 alır. Sinus 45-dən alır, kökdə 2 böl 2 alır. 2-lər getdi ixtisar. Qaldı nə? 12 kökdə 3 böl kökdə 2. Qoşmasına da vurur. Məxrəcini rasionallıqdan azad etsək. 6 kökdə 6 eləyəcək. Doğru cavab. Son testlərə baxaq. Deməli, hasilin ən kiçik qiymətini soruşur. Deyir, x, y hasilinin ən kiçik qiymətini tapın. Baxın, əvvəlcə gəlin bu tənliyi həll eləyək. Tərəf-tərəfə toplayaq. Tərəf-tərəfə toplasam olur 2 qız. Y-lər islah gedir. Qalır 4 üstə. Elə bir başa yazaq da. 2 a üstə gəlinsin. 6 yazıram burada. Hər tərəfini 2-yə bölün. X bərabərdir. A üstə gəl 3. X-i tapdıq. X-in yerinə a üstə gəl 3 yazıram. Çıx Y bərabərdir 2. Y-imiz də bərabərdir. A üstə gəl 3. Çıxılsın 2. Y bərabərdir. A üstə gəl 1. İndi deyir ki, ən kiçik qiymətini tapın. A üstə gəl 3-ü hasilin, A üstə gəl 1-ə hasilin tapsanız, A kvadratı üstə gəl 4 A üstə gəl 3 olacaq. Təbii ki, bu kvadrat üçədlidir. Siz kvadrat üçədlinin ən böyük, ən kiçik qiymətini tapmaq istəyirsinizsə, eni tapmalısınız. Yəni, enin düsturun, əgər kim şey bilir, bunu artıq tanıyacaq. 4 vurulsun 3 vurulsun 1 minus B 4 kvadratı 16 4 vur 1 12 çıx 16 mənfi 4 mənfi 1 eləyəcək ifadənin ən kiçik qiyməti. Bu testin də cavabı oldu mənfi 1. Son testimizə baxırıq. Deyir uzunluğu baxın. Əvvəlcə AB parçasını qeyd edirik. AB parçası uzunluğu 48-dir. C və D nöqtələri ilə qeyd olunmuşdur ki, AC-nin CB-yə nisbəti 5-in 3-ə nisbətdir. C-ni biraz daha böyük götürürəm. Bu 5x-dir. Bu hissəsi 3x-dir. Gəlin əvvəl bu hissələri tapaq. 8x eləyir. Bərabər 48. X-imiz 6. X-imiz 6-dırsa, o zaman mən bunu silim. 3 6-nın bura yazım 18. Bunu da silək. Yazaq bura 5 6-nın 30. Sonra deyir D nöqtəsi qeyd et. Amma AD-nin DC-yə nisbəti 4-ün 1-ə nisbəti olsun. D-ni burada qeyd edirəm. Baxın, bunun buna nisbəti 4x-dir, burada 1x-dir. 4-ün 1-ə nisbəti. Amma bu da yenə 48-ə bərabər olacaq, çünki bütöv parçadır. İndi 2 dəfə həll edilməliyik tənliyi. Bir də yazıram 4x üstə gəl x bərabər 48. AD-nin, baxaq, burada, özür dilerim, AD-nin DC-yə deyib bir cədəyə. DC-yə geridə qaldım. AD-nin DC-yə deyir. Baxın, bu D burada olmuş olsun. D buradadır. AD-nin DC-yə nisbəti 4. Yəni, bura 4x-dir. Burada 1x-dir. Bəs indi biz bunu necə həll edə bilərik? Baxın, bura 4x, bura 1x-dirsə, bu parçanın, bizdən soruşur ki, CD-nin ən böyük qiymətini tapın.